Mayın 5'i seherden 6'sı seyredek Bakı'da Vapşor'un yarımadasında şimal-gərb küləyinin əsəcəyi 15-20 metr saniye ara 1-23-25. Mayın 5'i gündüz yarımadanın bəzi yerlərində ara 1-28-32 metr saniyədək güclənəcəyi gözlənilir. Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin verdiği məlumata əsasən ara 1 yağış yağacağı ihtimalı var. Mayın 5'inden 6'sı axşamadək Azərbaycanın rayonlarında hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, ara 1 yağacağı, ayrı-ayrı yerlərdə intensiv əsasən şimal ve qərb rayonlarında güclü olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Qərb küləyi əsəcəyi ara 1 15-20 metr saniye, mayın 5'inde ayrı-ayrı yerlərdə ara 1 25-30 metr saniyədək güclənəcəyi. Çaylarda sululuğun artacağı gözlənilir. Böyük ve Kiçik Qafqazın bəzi dağ çaylarından qısa müddətli daşqın keçəcəyi ehtimalı var.